Ələsgər Məmmədlinin etibarnamə verməsi üçün notariusun təcridxanaya gəlməsi ilə əlaqədar bir neçə dəfə müraciət etsə də bu məsələ öz həllini tapmayıb. Bu sözləri Kanal 13 Ələsgər Məmmədlinin qardaşı Nəsimi Məmmədli bildirib. Məmmədli deyir ki, asan imza elektron imzası və Ələsgərin şəxsiyyət vəsiqəsi istintaq orqanı tərəfindən götürülüb. Bu səbəbdən də Ələsgər bəyin istəyi ilə ombudsmana müraciət edilib. Həmçinin Nəsimi Məmmədli qardaşının səhhətində də ciddi problemlərin olduğunu deyir. Məmmədli istintaq təcridxanasında dərman qəbul etsə də qan təzyiqini sabitləşdirməyi mümkün olmadığını, boğulma və yuxusuzluqdan əziyyət çəkdiyini bildirib. Bu əslində belə bir təşəbbüs Ələsgər bəy tərəfindən bir neçə dəfə olunub. Amma təəssüf ki, notariusun təcridxanaya gəlməsi ilə bağlı və onun etibar nəmə verməsi ilə bağlı məsələ öz həllini tapmayıb. Buna görə onun istəyi ilə demək, mən ombudsman aparatına müraciət etmişəm. Avqust ayının 8-də rəsmi müraciət göndərmişəm və müraciətdə də bu qanunun tələbləri sadalanaraq belə bir hüququn əldə edilməsinə şərait yaradılması üçün bizə köməkli göstərilməsi xahiş olunubdur. Ələsgər bəyin şəxsiyyət vəsiqəsi və onun asan imzası istintaq orqanlarındadır. Həbs edilən zaman onlar ələ götürülüblər və o indi vergi hesabatları verməlidir. Fiziki şəxs kimi vergi ödəyicisidir. Düzdür, gəlirləri yoxdur, amma hesabatlar verilməlidir. Ən azı artıq 6 aydır ki, o vergi hesabatlarını verə bilmir və buna görə də müəyyən qanun sanksiyalar işə düşübdür. Bu baxımdan onun adından etibarnamə olmalıdır ki, ilk növbədə bu vergilərin ödənilməsi üçün ailə üzvlərindən birinə etibarnamə verilsin. Digər tərəfdən isə onun övladı xaricdə təhsil alır. Artıq Ələsgər bəy təcridxanada olduğuna görə ailənin əlavə gəlir mənbəyi də yoxdur və bunun övladının təhsil haqqını ödəməsi üçün Ələsgər bəyə məxsus olan avtomobilin satılması məsələsi gündəmdədir. Amma təəssüf ki, etibarnamə olmadığına görə bunu da həyata keçirə bilmirik. Bilirsiniz ki, Azərbaycan Respublikası qanununa uyğun olaraq, xüsusilə həbs yerlərində saxlanan şəxslərin hüquq və azadlıqlarının təmin edilməsi haqqında Azərbaycan Respublikası qanunu ki var. Bu qanun 12.1.21-ci maddəsində, 15.1.11-ci maddəsində, eyni zamanda 26.2-ci maddəsində məhz bu həbs edilmiş şəxslərin ailə hüquq münasibətlərində iştirakı və onların notarius xidmətindən istifadə etməsi qanunla nəzərdə tutulubdur. Yəni, burada heç bir hər hansısa bir qanuni məhdudiyyət yoxdur. Amma təəssüf ki, notariusun təsdiqxanaya gəlməsi ilə bağlı istintaq orqanlarının razılığı əsasında bu həyata keçirilməlidir. İstintaq orqanları isə bu razılığı vermək istəmir. Ələsgər bəyin səhhətində demək olar ki, davamlı bir problem var artıq. Onun təzyiqi demək olar ki, normallaşmır. Davamlı olaraq, yüksək olaraq qalır. Həbs olana qədər onda ənənəvi olaraq 70-110 arasında çox aşağı təzyiq var idi. Amma həbsdən sonra bu 110-175-ə qədər demək olar ki, yüksəlibdir. Və bu da özlüyündə onun səhətində başqa problemlər də yaradıbdır. Davamlı olaraq baş ağrısından əziyyət çəkir. Boğazında qalxına bənzər vəzin 23 mm-dən böyük bir şiş var. Həmin şişə görə boğulma hissi yaşayır. O boğulma hissinə görə rahat yata bilmir. Təbii ki, yuxusuzluqda onun əsəb sinir sisteminə də müəyyən qədər təsir göstərir. Bu baxımdan müəyyən qədər zəifliyibdir. Çox bənzin soğundur. Faktiki olaraq bir xəstə halı var. Amma əməliyyat olunmağa da razı olmur. Çünki Ələsgər bəy özəl klinikada biopsiya əməliyyatına gətirilən zaman istintaq orqanları tərəfindən pis rəftara məruz qalmışdı. O indi də etiqat edir ki, əgər təcridxanada, yəni xüsusilə həbs yerində
Hətta onun müalicə məsələsi olsa belə, əməliyyat olunsa, yenə də pis rəftərə, yaxud da ki, bir baxımsız vəziyyətlə üzləşə bilər.